Aynı diye hatırlıyorum. Hürmetli dostlar, bugün biz Qədim Albaniya haqqında bir neçə məlumatları biləcəyik. Ona görə də qonaqlarımız var Bakı şəhərindən de onlar özlərini təqdim edəcək. Onların məqsədi əsasən tariximizi dəqiqləşdirmək, başqa xalqlar adından deməli bizim tariximizə yer sahib çıxmaq istəyənləri artıq onlar nə məqsədlə gəldiyini bildirəcəklər. Buyurun tanış olun. Mənim adım Etibardır, Məmmədov. Biz deməli Açan Radio və dini qurumlarla iş üzrə Dövlət Komitəsinin birgə layihəsi olan Erməni Saxtakarlığı və Alban İrsi adlı sənədli film üzərində işləyirik. Biz artıq Şuşada, Xocavəndin Tux kəndində çəkilişlərdə olmuşuq. Ondan sonra biz Qəbələdə Nic qəsəbəsində olmuşuq. Kiş kəndində Kiş məbədini, Alban məbədini cəmləyib indi Gədəbəyə gəlmişik və Gədəbəyin Böyük Qaramurad kəndində. Bax, bu bizim gözəl Alban irsinə aid olan Həmşibəng abidəsindəyik. Oraya gəlmişik. Kərim müəllim də maşallah bizi burada bizə bələkçilik eləyir. Eyni zamanda ondan da müsahibə alacaq. Çox sağ olun. Xoş gəlirsiniz. Safa gətirsiniz. Gözəl niyyətlə gəlirsiniz. Uğurlar. Bəli, artıq biz gəlib çatırıq, bir neçə yüz metrlikdəyik.